eşkin qan başası. Qaranlığa bələyir yeddi qat göylər məni. Uşaq tək mışıl mışıl uymuşam, xəbərim yox. Yuxumda nur mələklər heyhat söyərlər məni. Alnımın zığırını duymuşam, kədərim çox. Qəmim şamın fitili əridir varlığımı. Yanıram çorun çorun könlümün xanəsində. Fələklər anlamırlar qansız xonxarlığımı. Qanlı göllər çiçəklər kibrinin şanəsində. Həyat kəlləm ayallaq, ömrüm uçum uçum. Harda əylənəcəyəm, zirvə ilanlı yollar. Başım leylək yuvası, uçum sevgimi qudum. Maral boynuza bənzər, şaxlanıb qırıb qollar. Qaynayır sevgi qəbrim, məni bişirmək üçün. Mələklər göydən inib, ruhum zarıyır amma. Sevgi ulduzlarını qəlbə düşürmək üçün. Sevənlər göy üzündə, işıq arıyır, qanmaq.